Berlin, Qərbi Avropada yerləşir. Almanya Federativ Respublikasının paytaxtı və ən böyük şəhəridir. Sahəsi 891,85 kvadrat kilometr, əhalisi 3,500,000 nəfərdir. Berlin adı almanca Ber, yəni ay sözündən əmələ gəlib. Şəhərin ərazisi 891,85 kvadrat kilometrdir. Bu şəhər Londondan sonra Avropa İttifaqında ən çox əhalisi olan şəhərdir. Çünki Berlində 3,5 milyon insan yaşayır. Müasirliklə keçmişin sintezi olan Berlin Avropada ən mühüm siyasət, media, mədəniyyət və elm mərkəzidir. Həm də bura Avropanın ən mühüm nəqliyyat qovşağı sayılır və qitənin ən çox səyahətçi gələn şəhəridir. İkinci Dünya Müharibəsinə görə qısa vaxt ərzində dağılmış Berlindən əsər əlamət belə qalmayıb. Şəhər inkişaf etmiş ölkənin elə inkişaf etmiş şəhərinə çevrilə bilib. Sözsüz ki, burada Alman əzmkarlığı və dəqiqliyi böyük rol oynayıb. Rəsmi idarə etmənin mərkəzi olan Bundestag həm də turistlərin yan yörəsində gəzişdiyi məkandır. Baxmayaraq ki, bura bizim dillə desək milli məclisdir. Buranın qarşısında velosiped belə sürmək olar. Hələ bu harasıdır. Bundestagın içərisində də keçə bilərsiniz. Və rahat burada binanın daxilini gəzmək hüququnuz da var. Brandenburg darvazaları. Bura Almanya orta əsrlər tarixinin ən nümunəvi tikillərindən biridir. Darvazaları nəinki gündüz, hətta gecə belə seyr etmək maraqlıdır. Buna görə də günün istənilən vaxtı buranın qarşısında turistlər olur. Payız aydır. Bu ayda Berlinin parkını seyr etməyə dörd göz istəyir. Bu kanalların əhatəsində olan parkda payızın gəlişini və onun ağaclarda, yarpaqlarda təzahürü tamam başqa aləmdir. Sanki bu parkda ağaclar əsl payız ayında təbiət necə olmalıdır sualına cavab verir. Almanya prezidentinin iqamətgahı olan Bellevue Palace isə rəngi ağ olsa da, amma ağ ev adlandırılmır. İkinci Dünya Müharibəsindən sonra tikilən və sonralar sökülən Berlin divarını da ziyarət etmək şərtdir. Çünki bu tarixdir, hansı ki həmin tarix Berlini əvvəllər dağıtsa da, sonra iki yerə bölsə də, onu dünyanın ən inkişaf etmiş şəhəri olmasına şahidlik edib.